bilirəm, valla anon qurban. Çıx, hər şey aşkara çıxar, görsünlər ki, gör ana qurban, əm yaşayırsansa, görürsən, ana sənə qurban, səydə. Çıx meydana, mən bugünləri subut eləyəmirəm, sən günlərlə, aylarla ağladın, ana əhvali tutdur. Sənə söz verirəm, çıx həqiqətləri sən danış, ana can axıracın yanındayım, heç nədən qorma. Aton da yanımdadır bala, mən də yanımdayım. Demək ki, tək qalacağım. Ana sənə qurban, Səidə. Ana sənin qabağında diz çökürəm. Qalxın ayağa, Ayxan, qalxın. Səidə, yalvarıram sənə bir ana kimi. Səidə, başva dönüm. Məni eşidirsən sən. Kim istəyib gedibsən sən. Ana qurban sənə. Hər şeyi qəbul eləyəcəm. Ancaq çıx həqiqətləri sən danış. Mən bugünkü günü. İnşallah səsini eşidərəm. Bugünkü günü Səidə, sənə yalvarıram. Qoy doğrular ortaya çıxsın. Qoy həqiqət doğrular sənin körpəkən göz yaşı ilə yazdığın o gündəliyin.